Ha, uşaqlar. Bu gün də bir Azərbaycan ritimlərinin ritimlər ritmə keçdi. Yani sadə özünü, yəni xalsız. İçində yəni xal olmayacaqdı. Yallıdır, tirmoldur, zəngidir, qaytağı ritmidir, qazağı ritmidir, qoş şapalaq. Bunların hamısını hissə-hissə çalarıq. Hazır? Bəli. Süba buyur. Ya Allah. Buyur. Şapalaqlar bunun hamısını, yəni mən sizə bir-bir keçmişəm. İnşallah Allah qoysa, biz iki aydan sonra, aprelin axırı, may ayında zalda qəşək bunu böyük formatda meşq eləyəcək. Allah sizlərə can sağlığı versin, eləniz mənim yaşayış edicəncə şərit. Otur, balaca, görün bura. Gəl bura, gəl, otur. Gəl, görün, gəl. Baba oğlanı da... Bizə naqil oğlum da təkinəm, bunu bax, sağ olsun bizim qoşanlara ifasımız. Buradan salam görəm Noruz babamıza, naqil qardaşımı, Nizah bana əl olacaqdır. Eləniz mənim yaşayış yeri Gəncə şəhəri, iş yerimizdə Əmrəlsarın Mədəni Sarayın qapısı xalqın balalarının üzünə çıxdı. Biz hazırıq qabul eləyək, nəyi biliriksə və onu da tələbələrdən paylaşaq. O qaqaşı da çəhlət başlar ki, nəbə bizim ləb baraca son beşiyimiz də bax, odur. Yəni, Elbala məhtərində son beşiklər qutarmır. Bir dənə də qəşək, cəhb bir dənə qazaq ritmi götürürsünüz. Tam bir yerdə. Üç, dörd! Sizə buzu kəsərəm, budur, bana Elbala məhtəri. Hamısı maşallah, bax, ikinci dərsli, Sübala haradasa bir ay, iki aydır, Totu bala bir ildir, can sağlığı, Həsən bala bir aydır, Nizah bala nə qədər də ona özü bilir, can sağlığı, qaqaş hələ ikinci dərsə gəlir, can sağlığı, kesilər.